56 min manata 3 otaq ev çıxartmışıq. Qaz, işıq sayğacı var. Qapısı da birbaşa məhəlləyə açılır. Evimizin podvalı giriş hissəsi var. Belə gördüyünüz kimi həyət yanı ərazidir. 3 otaq evdir, koridor sistemdir. Qiymət start 56 min. Yerdən də 6-7 daş kürsülüdür. Qəşəng evdir həqiqətən də. Əşyasız formada satılacaq. Bir dənə bax göstərim belə həyət yanı ərazisi, belə bir həyət yanı ərazisi. Koridor sistemdə aboyları vurulubdur. Mətbəx mebeli qalacaq. Gördüyünüz kimi mətbəx mebelinə kimi var. Bura qonaq otağıdır. Və iki dənə də yataq otaqlarımızdır. Bu geniş olan yataq otağımızdır. Qoşa daşına tikilibdir. Bu da xırda olan yataq otağıdır, amma ölçülər genişdir, elə normal. Pəncərələr də öz həyətinə baxır, işıqlıdır. Sanitar qovşağı, aksesuarlar da qoyulub. Start qiymətdə 56 min. Buyurun, əlaqə saxlayın. Binə qəsəbəsi Ələkbər marketi düz yanında, tam asfaltın üstü 190-ın yolu. Buyurun, əlaqə saxlayın. Qaz işığı da var.